Elbrus, hoş gördük seni. Her vaxtın xeyir olsun. Ve ilk növbədə istərdim ki, izləyicilərimiz bir qədər sənin haqqında məlumat əldə edəsin. Mən 1997-ci ildə Başşəhərin anı olmuşam. 2014-cü ildə Əşad 7 nömrəli məktəbi, Əmirzanda olan Əşad 7 nömrəli məktəbi bitirmişəm. 2015-ci ildən 2017-ci ilə kimi hərbidə olmuşam, hərbi qulluqda olmuşam. 2016 aprel döyüşlərində də iştirakçısı olmuşam. Ondan sonra təxris olub bir vaxtı proqramçı kimi işləmişəm Kontakt.com şirkətində. Ondan sonra müharibə başlayan vaxtdan etibarən mən çox gözləmişəm ki, mənə bir çağırsınlar. Ondan sonra nəhayət ki, mənə çağırdılar və mən çağırışı kimi hərbiyə getdim, könüllülər kimi hərbiyə getdim. Çox gözəl. Elbrus, hərbi xidmətini, əskərliyini harada çəkmişsən? Beyləqan şəhərində çəkmişəm. Beyləqandakı en sayılı hərbi hissədə. Orada təmas xətti sayılır da. Bəli, bəli, təmas xətti sayılır. Lərətəpə birbaşa iştirakçısı, yəni öndə olan bizim hərbi hissəyə, yəni əsr. Həmən hərbi hissəyinə ilərləmişsiniz, quru qoşunları olmuşsun. Bəli, bəli, quru qoşunları. Onda yəqin ki, sən bu bizim generalımız Mais Bərxudarovla bir heyətdə irəlləmişsən Lələtəpədə. Şükür Həmidov, Milli Qəhrəmanlar rəhmət eləsin. Maşallah olsun. Və bu döyüşlər haqqında danışmaq istəyərdik. 44 günlük vətən müharibəsi və bu 44 gün sənə ümumi təsəvvürdə nə verdi? Yəni, o 44 gündə, belə deyim, bir neçə insanı tanımaq, yəni belə bir neçə insanı elə imtihanı gətirir adamı ki, yəni hər bir insanla, yəni qardaşı tanıyırsan və yaxud da hansısa bir insanı tanıyırsan ki, bundan qardaş olmaq olar və yaxud da olmaz. Yəni bir çox adamı tanıdım orada, bir çoxumla yaxın oldum. Mənim belə yaralanan vaxtında mənim yanımda olan bir yoldaşım məni axıra kimi düşürdü. Yəni biz birbaşa təmasda olduq ermənilərlə. Bizi vururdular, amma yəni ona dedim ki, yəni məni qoyub da gedə bilərsən də, yəni bizi bir yerdə vurmasınlar, amma o axıra kimi qaldı. Yəni axıra kimi səni müdafiələdi, döyüşdü. Axıra kimi apardı və halal olsun. Müdafiə etdi. Hansı istiqamətdə yaralanmışsın? Şuşa istiqamətdə, Şuşa kəndi, ermənilər Şuşi dedikləri kənddə. Şuşa kənd deyirlər. Şuşa kənd deyirləri. Şuşa kənddə yaralanmışsın. Şuşa kənddə, o birbaşa Şuşaya tərkibindədir. Təqribən, mən bilən xəritədə də biz müəyyən qədər tanırıq. Şuşa kənd ilə Şuşanın arasında çox qısa məsafə var, çox yaxındır. Yaxındadır. Şuşaya ilk əmələlərdə, ilk əmələlər zamanı yaralanmışsan, ağır döyüşlər gedib orada. Ağır döyüşlər, bəli. Biz orada irəlilədik və məskunlaşdıq. Məskunlaşandan sonra bir yarım saat, bir 15 dəqiqədən sonra başladılar bizlə birbaşa atışmaya. Atışma zamanı mən səngərdən olmadığıma görə səngərə irəllədim və səngərə yıxıldım. Səngərə irəlləyərək girdim səngərə, arxamıza yəni güllələr gəlirdi. O, yəni bir möcüzə idi ki, mənə heç bir güllə dəymədi. Dərhal özünü səngərə atdı ki, güllə tutmasın. Ki, güllə mənə özünü itirmədi. Bəli, bəli. Ondan sonra beli üstə başladım atışmağa. Bizdə bəzi silahlar var idi ki, PK vahiməyə gətirən silahlar, onlar atışdı və sakitləşdilər erməlidir. Biz başladıq, yəni yardım atəşi kimi onları kömək eləmək. Atəş dəstək. Bəli, bəli, atəş dəstək. Ondan sonra mən bir darağı boşaltdım. O birisi mənə kömək eləyirdi. İndi mənə düşürdən dostum, o mənə gözlədi ki, mən darağı doldurum. Mən çevriləndə güllə dəydi mənə. Hansı nahiyyəndən yaralanmışsan? Diz nahiyyəndən. Diz nahiyyəndən. Diz qapağının altından baldır sümüyünə girib. Qalıb orada. Güllə hələ bədənindədir. Güllə hələ bədənindədir. Yəni, həkimlər deyir ki, yəni, fəsadları çox olacaq sənə. Yəni, alınmır onu. Yəni, gərək sümüyü çıxardıq, heç nə qalmayacaq orada. Yəni, ona görə yəni, hələ ki, yəni, əməliyyat ümumiyyətcə olmayacaq. Bəli. Və yaralanandan sonraki prosedur, hadisələr yadındadır mı? Yoxsa huşunu mu itirdi? Yox, huşumu itirmədim. Biz bir neçə yaralı verdik, yəni bir neçə şəhid də verdik orada. Orada yaralanan vaxtı, mən hətta yaralanan sonra da belə mən dizimə əlim atdım, yəni qan itirmədim deyə. Yəni baxdım ki, mən qanımı itirmədim, elə bildim ki, yan keçdi. Yəni, bütün orada hava da şaxtalıydı, bir qədər qan axmağın qabağını kəsib. Qabağını kəsib, həm də ki, sümüyə girmişdi, yandıran güllə idi. Yəni qan axmadı birinci, mən elə bildim, sürtüb keçib, yenə üzü üstə uzandım, başladım yenə atışmağa. Bir güllə mənim kaskama dəydi, hətta rikoşet elədik kaskamdan. Hə, dəbilqəmə dəydi. Dəbilqəmə dəydi.
bir qaşet elədi. O güllərin hətta o uşaq deyir ki, o güllə mənim gözüm qabağında keçib. Vay, yəni mənim bel üstə olsaydı o güllə. O qədər yaxın məsafədə belə deyir. Təqribi nə qədər olardı? 150-200 metr məsafə olardı. 150-dən bir az çox olardı, amma onlar fərqli-fərqli mövqeyədədirlər. Yəni irəlidə də var, arxada olan da var. Mənim arxada olanlardan xətt boyunca belə deyə düzülmüşdülər. Çox ağır döyüşlər gedib, yaxın təmas. Bəzi adlı silahlarla onlar atdılar, yəni piyada əleyhinə silahlarla çox atdılar bizə. Zenit pulemyotlarla və s. istifadə edirdilər. Yaralanandan sonra o kömək elədiyin yoldaşının yadındadırmı, adını xatırlayırsan? Bəli, bəli, Elşən də adı. Elşən sənə kömək edib. İndiyə kimi, yəni onlar indi hal-hazırda başqa yerdədirlər, onlarla zeyn vasitəsi ilə əlaqə saxlayıram, yəni həqiqətən də, yəni o insan, bir də Tərlan var orada, bir də Orxan var. Onlar üçü, yəni həqiqətən də biz 4 nəfər olmuşuq orada, 4-müzdə həmişə bir olmuşuq. Yəni nəyimiz olub, hamısı 4-müzdə bir bölmüş. Yəni yeməyimiz də eyni qrupdan bir çörəyimiz olanda 4 yerə bölüb, yəni yemiş yerə bir çörəyə. Yemək demişkən, təminatınız necə idi? Təminatımız, yəni təminat gəlirdi. Arada bir olurdu ki, yəni istər-istəməz bizim maşınları vura bilərlər. Mühasirə söhbəti var. Mühasirə söhbəti var. Yəni orada ola bilərdi ki, təminat gəlməsin. O mövqeyi nəzərə tutaraq biz özümüzə onsuz zapas su yığırdıq. Biz qura əzaq bayırdı isə, bəli, qura əzaq bayırdı. 2 su, 2 litr su ən az aparırdıq. Yəni 3 gün zapas kimi götürürdü, birdən yəni təminat gəlməz. Yəni o suyu da ki, indi burada suyu başqa cür şey edirlər. Biz də yəni suyu qurtum-qurtum içirdik ki, yəni su bizə yetsin. Yəni bir litr suyu yəni 2 gündə içə bilərdik. O dərəcədə hətta qənaət edirdik. O dərəcədə qənaət edirdik ki, biz heç yəni su ehtiyacı çox böyüdü. Yemək yeməyə bilərik, siqareti çəkməyə bilərik, amma su ehtiyacı çox böyüdü. Bəli. Şuşa ətrafında ümumilikdə düşmənin fəaliyyətini necə qiymətləndirirsən? Nə dərəcədə çətin idi Şuşanı götürmək və ümumilikdə Şuşa istiqamətində bizim xüsusi xidmət orqanlarımız, xüsusilə də Azərbaycan Respublikasının Prezidenti Cənab Ali Başkanı İlham Əliyev də buyurdu, bildirdi ki, xüsusilə həmin istiqamətdə düşmən belə deyək, muzlu döyüşçülərdən, IŞİD və PKK döyüşçülərindən, yəni onlar professional idilər, siz professionallara qarşı döyüşmüşsünüz, təkcə ermənilərə qarşı yox. Nə dərəcədə qiymətləndirirsən düşmənin fəaliyyətini? Düşmən fəaliyyəti, belə deyim də, düşmənin fəaliyyəti və yaxud da muzlu döyüşləri yaxşı ola bilər. Amma muzlu döyüşləri çıxsaq və yaxud da bir erməni əsgərinə, sən istənilən güclü silah ver, o insanda o qüvvə yoxdur, o cəsarəti yoxdur ki, o silahdan atıb kimisə öldürsün və yaxud da bunun üstünə gəlib ermənilər dəfələrlə olub ki, ermənilər öz postunu qoyub qaçıb. Yəni, həqiqətən də bizim xüsusi qüvvələrimizə qarşı onlar xüsusi təyinatlı qüvvələrimiz. Yəni, xüsusi təyinatlı qüvvələrimiz, Ali Başkomandanın qüvvələri, tabeliyində olan qüvvələr, onlara yəni qarşı çıxanı bilən yox idi. Birbaşa yarıb keçirdi. Onlar, yəni, ermənilərin bir sözü var idi ki, yaşıma gəlir. Allah belə qoymuşdur. Yaşıma deyib qaçırdılar. Yəni, həqiqətən də ermənilərin qorxduğu bir şey var idi. Kabusuydu, belə deyək. Kabusuydu. Adını eşidən gəlir. Yəni, silahsız aldıqları nə qədər postları olub ki, silahsız aldılar. Əlbəyaxa döyüşü. Əlbəyaxa döyüşü. Yəni, yaxın təmasda belə qaydasız döyüşlə. Əlbəyaxa döyüşü, ya qaydasız döyüşlə, bəli. O, rusların dedikləri. Rukapaşını. Rukapaşını, onların qalxdığı deyir ki, təpəyə qalxır. Və öz dostunu, çiğnini atıb, şəhidini əlində daşıyan, yəni onu elə-elə döyüşən əsgərlərimizdən biridir o xüsusi təyinatlı və yaxud da Lübo əsgər belədir. Yəni öz dostluğu heç vaxt darda qoymarsan. Amma erməni əsgərlərin, onlar, belə deyim də, necə başlasalım, onlar öz döyüş yoldaşlarını heç vaxt götürmürdülər. Nə qədər onlar... Yaralı qalırdı. Yaralılar qalırdı, onlar həmişə elə edirdilər. Yəni, ya da meyitlər qalırdı. Adi bu dəqiqə onlar yəni elə şeylər aparırlar ki, YouTube-da videolar, elə şeylər aparırlar ki, onlar mənasızdır onlara. Yəni o adamda, necə deyim, o həyatla yaşayacaq ki, mən yoldaşımı döyüşün ortasında atdım, getdim. Yəni elə bir hiss adamı həmişə aparacaq. Vicdan hissi. Vicdan hissi, yəni o vicdan heç vaxt adamı qoymayacaq. Amma onlarda o müşahidə olunmurdu. Onlarda yox idi o müşahidə. Onlar qaçırdılar. Ayın neçəsi yaralanmışsa? Ayın 3-ü saat
gecə radələrində saat 10-da, 12-də noyabrın 3-ü yaralanmış. Noyabrın 3-ü. Şey 4-ü səhərsi təxliyə olmuşam. Şey qrup şəklində getmişik. Qospitala gətirdilər. Sanitarkaya getmişəm. Sonra qospitala gətirdilər. Onun Füzulidə və o birisi qospitallarda hər birində, yəni belə deyim də tibb bacıları da belə, yəni hansı bir mesestr ala və yaxud da həkimlər, yəni yaxşı xidmət göstərirlər. Onlar həqiqətən, yəni bir sözlər vardı ki, sizin elədiyiniz bir şeyin yanında bizim elədiyimiz heç nədir. Böyük yəni, diqqət göstərirdi. Böyük diqqət göstərirdi, bəli, çox böyük diqqət. Bu da təqdirə layiqdir. Həqiqətən də 44 günlük vətən müharibəsində ümumxalq təşkilatçılığı, ümumxalq hərəkatını biz gördük. Və heç kimə də sirr deyil ki, baxmayaraq ki, ordumuzun təbii ki, bu təminata ehtiyacı yox idi. Bu yardım deyildi, bu pay idi, belə deyək, əsgər payı idi ki, böyük əksəriyyət insanlar, xüsusilə müəyyən qədər maddiyyat cəhətdən imkanı olan və ya olmayanlar, kimin imkanı nəyə çatırdısa, elə can atırdı, həvəs göstərirdi ki, təmas xəttinə, cəhbə bölgəsinə geçsin, əsgərlərimizə hər hansı bir əsgər payı aparsın filan. Yəqin ki, bu paylardan sizə gəlib çatırdı. Əlbəttə ki, çatırdı. Yəni, biz bir çox döyüşlərə getməmişdən öncə ən azı bir şey fikirləşirdi ki, xalq bizim arxamızdadır. Yəni, xalqı, insan fikirləşirdi ki, yəni, xalqın duası ilə, yəni, hər bir vətəndaş bizdə dua, yəni, bizə dua edirdi, bilirdi ki, yəni, hamımız Allahın yolunda. O, yəni, biz özümüzə görə yox, Allaha görə edirdik, Allah yolunda edirdik. Yəni, mən gördüyüm möcüzələr çox olub orada. Yəni, mənim qarşımda dəbilqəmə keçən güllə və yaxud da düz gözüm qabağında torpağa batan güllə, yəni, o, sözlə ifadə olunması bir şey deyil. İfadə olunması bir şey deyil, gərək onu yaşayasan. Təbii ki. Yəni, mən səngərə çatmamış, mən bir dəfə səngərə çatmamış uzandığım yerə oru birbaşa ağqayı satdılar. Qumbarata. Mən o səngərə ucu düşsəydim, yəni, şəhid olarsaydım. Yəni, çünki o birbaşa, yəni, düz səngərəm səngərəm. Bəli, ağqayı ağır silahdır, xüsusilə yaxın təmasla çox ağır silahdır. Piyadaya qarşı. Piyadaya qarşı. Və bu döyüşlər zamanı, bu atışmalarda belə yaxın təmaslı, düzdür, bir qədər məsafədən atəş aparanda dəqiq bilmirsən, vurdun, vurmadın, amma təqribi hiss edirsən. Təqribi hiss edirəm ki, mən vurmuşam, çünki, belə deyim, mən atış zamanı bizdə qumbaratan atıldı, qumbaratan da yəni, təxmini yeri bilindi düşməni. Qumbarat atdıqdan sonra mən orada təxmini gördüm, yəni hansısa bir tərpəniş gördüm, tərpənişi atdım. Tərpənişi atdıqdan sonra oca birbaşa mənə başladılar, cavabı atəşə tutma. Deməli, vurdun hədəfi. Çox güman ki, yəni vurmuşam, yəni çox güman ki, vurmuşam. Bəlkə də bir neçə nəticəm var, sadəcə dəqiq belə deyə hesabladığım budur. Həsarət yetirmişəm, çünki səhər açıldı, biz təxliyə olunandı, orada sanitarka, ermənilərin sanitarkası var idi. Yəni, tibbi yardım maşınları. Tibbi yardım maşınları, onlar hətta, maşınlarını belə hətta qoyub qaçandılar. Bu, Şuşa istiqamətində olduğun üçün mən bu sualı sənə verirəm. Çünki bir neçə qazimizdən belə deyil də intervyumuz olub. Amma onlar da, məsələn, Qırmızı Bazar istiqamətində, Xocavənd və s. istiqamətlərdə döyüşlər aparırlar. Amma ki, sən konkret, belə deyil də, Şuşa istiqamətində Şuşa kənd, Daşaltı, Kərkicahan arasında olan bir ərazidə döyüş aparmışsan. Çox ağır, dağlıq və relyefi çox çətin olan bir ərazidir. Bunun yəni müəyyən qədər, belə deyil, ərazi və coğrafiyada anlayışı olanlar bilir, ümumilikdə xalq bilir. Və həmən istiqamətdə belə bir məlumatlar yayıldı ki, düşmən meşələri yandırırdı ki, pilotsuz uçuş aparatlarımız işləyəməsin və bilərəkdən fosfor bombalarının partlamasını, meşələrdə yandırılmasını təşkil edilər ki, əskərlərimiz zəhərlənsin. Elə bir fakt var idi mi? Bəli, bəli. Meşəlilər, biz belə deyim, Şuşa kənddən, Şuşa o biz getdiyimiz istiqamətdə kimi, yəni, bütün meşəliklər yanmışdı. Yandırırdılar. Yandırırdılar, bəli. Bacardılar qədər çalışırdı, ziyan. Yəni, yandırırdılar. Onlar, yəni, ziyan ancaq, yəni, onların fikirləri, onsuz Azərbaycanlılar gəlir, biz ziyan törədməli. Yəni, onları ziyan eləməlidir. Özlərinə, yəni, bizlər o meşəlikləri neçə ilə onları təzdən düzələnə kimi, yəni, bir neçə əziyyət çəkiləcək deyə onlar fikirləşirlər ki, biz nə qədər də olsa ziyan verir. Yəni, maksimum çalışırlar ki, zərər vurub, necə ki, indi məsələn, Kərbəzərdən, digər ərazilərdən elətdir. İndi deyilən sözlərə görə, onlar Kərbəzərdə
Hər birdə, hətta internetdə, Facebook səhifəsində belə yayılan bir video var idi ki, onlar sürpriz qoyub qaçırlar. Yəni, sürpriz minalarını qoyub qaçırlar. Bəli, müəyyən qədər onlar, qapılara, binalara bağlayırlar. Bəli, bəli, onların belə deyim, rahatçılığı ondan ibarətdir ki, onlara vaxt verir. Haldrutda və yaxud da Cəbrayildə onlar heç bir şey eləyə bilmədi. Çünki onlar o qədər sürətdə qaçırdılar ki, hətta evin sənətlərini də belə qoyublar, evdə gedirlər. Hər bir şeyi atıblar. Hər bir şeyi atıblar. Belə deyim də, onların bir fikri vardı ki, mənim canım. Düzdür, canını heç nəyə yanda dəyişmək olmaz da istəyirsən. Yəni, 10 kilo qızıl olsun, amma canın yerinə qalmaz. Onsuz da bizim ordumuz sırf belə deyə də düşmənin silahlı qüvvələrinə qarşı mübarizə aparırdı, mülki əhaliyə qarşı hər hansı bir aqressiya yox idi. Sadəcə olaraq müharibənin yaratdığı panika və s. məsələləri var. Xüsusilə də təsəvvür edin ki, yaxın məsafədə bir qədər evindən, bir qədər aralı məsafədə deyək ki, hərbi əməliyyatlar gedir, mərmilər düşür. Orada xofa düşən yerli əhali bəli, hər şeyini qoyub qaçırdı və burada bizim işğal olunan torpaqlarımız yada düşür ki, necə bizim əhali 2 saat içində, 3 saat içində rayonlarımızı boşaldırdı. Həmən panikayla. Bəli, onlar hamısı yada düşəndə hər bir şey fikirləşir. Onlar bilə-bilə qaçırdılar ocaq ki, yəni gəlirlər. Onlar həqiqətən də onu bilirdilər və qaçırdılar. İlk döyüşün harada olub, ay Elbrus? İlk döyüş Hadrut istiqamətindən sonra başlayıb. Ondan sonra yəni döyüş tapşırığı deyilən bir şey var. O döyüş tapşırığı bizdə qorumaq məqsədi ilə idi. Müdafiə. Müdafiə idi. Biz də yəni məskunlaşırdıq, müdafiə edirik. Əksəmli olmasın. Əksəmli, bəli-bəli. Geriyə dönənməsinlər, yəni biz oranı qoruyurduq. Yəni hansı bir hərbisi götürürdü, yəni əsaləri bizsə. Biz orada məskunlaşıb hər bir yerimizi qoyurduq ki, oranı saxlayaq, onlar qayıda bilməsinlər. Gücləndirmə aparırız. Sonra Xocavənd istiqamətində yəqin ki. Xocavənd. Və sonra gəlmişsən Şuşa kənd istiqamətində. Təşəkkür edirik sənə, Elbrus. Və son olaraq xalqa müraciətin nə olar? Azərbaycan xalqına müraciətin nə olar? Xalqa müraciətim, yəni, bir odur ki, cənab prezidentimiz həqiqətən də, yəni, biz cənab prezidentimizin arxasınca gedmişik. Onun bir çox dedikləri sözlər adama ruh yüksəkliyi gətirirdi. Həqiqətən də, yəni, xalq və yaxud da prezident. Hamısı bizə ruh yüksəkliyi gətirdi və o döyüşə getməyimizə döyüş əzmini yüksəkliyi, bəli. Yəni, o ruh yüksəkliyi olmasaydı, heç bir döyüş ola bilməyəm. Mənəvi ruh yüksəkliyi var. Mənəvi ruh yüksəkliyi, o mənəvi ruh yüksəkliyi qarşı tərəfdə yox idi, deyə onlar döyüşmürlər. Və biz, belə deyim də, öz torpaqlarımız üzrə, yəni öz torpaqlarımıza görə döyüşürdük. Biz Allah yolunda döyüşürdük, yəni. Son olaraq elə bu mənəvi ruh yüksəkliyindən danışmışkən, bu düşmənə sözün nədir? Bir düşmənə qarşı fəaliyyət göstərmiş və düşmənin başını əzmiş bir Azərbaycan əsgəri kimi nə demək istəyirsən düşmənə burada? Yəni düşmənə bir şey demək istəyirəm ki, siz nə qədər də müdafiə eləsəz, Şuşa istiqamətində onunla güclü müdafiə düşmüşdü, demişdi ki, bəs Şuşa istiqamətini siz heç zaman girə bilmərsiniz. Yəni Azərbaycan ordusu istənilən istiqamətdən girə bilər. Yəni, o bizim torpaqlarımızdır. Bizim torpaqlara qarşı yəni, can vermək hər birimizin borcudur. Və biz bunu sübut elədik. Biz onu sübut elədik, bəli. Bizim müharibə, belə deyim, 2-ci Qarabağ müharibəsi inşallah film çəkiləcək və o dünyaya tanınacaq. Həqiqətən də, yəni 44 gün ərzində bu qədər torpağı qaytarmaq mümkünsüzdür. Amma bizim ordu üçün mümkünsüz bir şey yoxdur. O ruh yüksəkliyi yenidə deyirəm. Əhalinin və yaxud da dincə əhalinin hamısının yəni köməkliyi ilə onlara ruh yüksəkliyi gətirir adamı və hər bir hərbi komissarlıq qabağında belə deyim də kütlə şəklində insanlar toplaşmışdı və yaxud da yəni onlar hər biri irəli döyüşə getmək istəyirdi. Yəni o dəstəyi biz görüb heç hamımızda yəni ruh yüksəkliyi görsənirdi. Yəni hər birimizdə ruh yüksəkliyi var idi. Təşəkkür edirəm sənə, Elbrus, vaxt ayırdığın üçün. Ümid edirəm, narahat eləmədik. Və minnətdarıq, fəxr edirik. Şəxsən biz, Qalanyus komandası, eyni zamanda bütün Azərbaycan xalqı, sənin qismində bütün
qazilərimizlə, bütün şəhidlərimizlə fəxr edirik. Bütün qazilərimizə Allahdan şəfa diləyirik və ümid edirəm ki, Azərbaycanda sənin bu yarağın müalicəsi olsa, dedin elə güllə ayağındadır. Və bu müalicə burada baş tutsa inşallah olacaq. İnşallah alınmasa, ümid edirik ki, böyük ehtimal, yəni bunu bizim cənab prezident öz çıxışında bildirdi ki, ən yüksək texnologiya ilə olan tibbi ləvazimatlarla təmin olunacaq qazilərimiz və bütün onların tibbi ehtiyacları, müalicələri dövlət tərəfindən ödəniləcək. Düşünürük ki, yəqin ki, sən də yaxın vaxtlarda Gülhanəyə və yaxud digər indi bir hər hansı bir xəstəxana varsa, bizim bildiyimiz ən yaxın əməkdaşlıq Türkiyə Respublikasının tibb heyəti ilədir, səhiyyə heyəti ilədir. Ora göndərilərsən, inşallah sağ salamat ayağa qalxarsan və biz səni yenidən ayaqsa görərik. Minnətdarıq sənə, təşəkkür edirik. Çox sağ olun.